Salam, hər vaxtınız xeyir, gözəl Paz TV izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimi faktlarla, sübutlarla sizin qarşınızdayam. Deməli, mən dünən yox sürən gün, bu cavan bir bloger var, Mehman Hüseynov. Doğrudan da savadlı oğlandı, mən ona çox ləzzət edir ona baxanda. O, deməli, Ziya Məmmədovu axtarırdı, onun üç evdən getdi. Mən buradan üzümü tutardım Mehman qardaşımıza ki, Mehman qardaşım onun 3 dənə yox, onun 133 dənə villası var. Siz bəli, bunları göstərdiniz. Səhv eləmirəmsə, bu onun Şuvalandakı 5 hektarın içindəki, deyərdim orada bir şəhərci itkilər. Bu bir videonu idi. Keçdi İsmayıllıda vertolyot plaşatqası ilə İnsanda 6 hektar yarım. Ha, bu nəyə lazımdır? Bu iki. Siz göstərmişsiniz bunu. Və üçüncü, öz ata yurdunda, ucarda. Siz bu videoları göstərdiniz. Mən gəldim ki, göstərdiyiniz bu üç onun malikanasının qiyməti bəlkə də 50 milyon olar. Ortaya sual çıxır. Ağatlı oğlan İlham Əliyev. Bu 50 milyon olar dəyəri. Aşağısı 50 milyon. Tək 3 villasını hardan alıb, hansı puldan alıb. Mən buradan üzümü tutardım həmin o blogger qardaşımız Mehman Hüseynov ki. Mehman Hüseynov, mən deməli, London Times tərcümə edədilər. Deməli, Ziya Məmmədov və onun oğlu yazılıb. Ziya Məmmədovun oğlu Anar Məmmədov da Londonda dəyəri milyonlarla olan mənzil aldığı xəbəri yayılmışdır. Xəbərdə deyilir ki, Londonun mərkəzində tikilmiş çox bahalı One Hyde Park yaşayış kompleksində mənzilin sahiblərindən biri Anar Məmmədovdur. Təxminən 1,7 milyard dollara başa gələn dünyanın məşhur dəbdəbəli komplekslərdir. Mənzilənin kvadrat metri 100 min dollardır. Anar Məmmədovun aldığı mənzilin dəyəri 29 milyon dollardır. Bir də elə bəs mən yazıram, Times qəzetindən 29 milyon. Bu bir. Deyəcəksiniz ki, bu pullar hardandır? Anar Məmmədov kimdir ki? Azərbaycanın ağaqlı oğlanı. Şamaxıda Rixos etib. Anar Məmmədov da burada. Səfirəmin sahibi burada deyəmir. Bu uşaq kimdir ki? Bu boyda Rixosu güya iş adamıdır mı? Nədir bu? Halbuki 10 ilin 15-in aliqaxları var ki, ağatlı oğlan gedib obyekt açılış eləndə onun dalında deyəmir. Bu nədir belə? Buna da qoyduq qırağa. Və mən ortaya sual çıxır. Trump'ın prezident olan vaxtı maraqlıdır. Onun böyük qızı Ivanka. Azərbaycanda 15 gün gəlib qonaq qaldı. Görən ona sual verən olmadı ki, bu Ziya Məmmədovun bu küçük oğluna. Sən kimsən ki, Trump'ın qızını gətirdin? Və səhv eləmirəmsə, Heydər Əliyev prospektinin başlanğıcında Trump oteli tikirdin. Çox mərtəbəli bir 30-40 mərtəbəli yanğın elədin. Göstəriş verilər, adını Trump'ın adını oradan silin. Görən ağatda oğlan, bundan xəbərin yox idi. Deməli, hamı bilir ki, Hafiz, Afqa, Məmməd oldu səhv eləmirəmsə familiyası. Köhnə Bank of Azərbaycan Delfin oteli. Ziya Məmmədov gəldi ona şərik olmaqla və Bakı bu badımcan taksiləri var ya onu gətirdirdi. Maraqlıdır. Azərbaycana hələ bir maşın gətirəndə kömrüyü yarı qiymətindəndir. Amma həmin maşınları 20 dollarla kömrüyü elədilər və sonda çəkişmə olan vaxtı səhv eləmirəmsə Bank of Azərbaycan hamı bilir ki Afqan adına idi. Baxa bilərsəm o badımcan taksilərinin yanında. Bu da Times News qəzetindəndir. Burada nə göstərir? Həmin bankın 160 siyahı davam edir və belə məlum olur ki, hazırda Bank of Azərbaycanın geri qaytarılması kreditləri 160 milyon dollardır.
Deməli, Afqanın torbasını tikirlər bankərindən alırlar. Delfin oteli alırlar və bir çox yerləri alırlar. Amma mən bir şey yadıma düşür. Mən Hafizi qəşəng tanıyıram Afqanı. Səhv eləmirəmsə, Anar Məmmədov 5 yaşı tamam olanda mənim 5 məktəbə deyilən yerdə Füzuli meydanında avtosalonum var idi. Həmin bu Hafiz gəldi ora. Yenə kimi yadıma gəlir. Mən salona 67 min dollara Firuzə rəngində Volvo maşın qoymuşdum. S70-lərdən satışa. Təzə yağın içində. Hafiz gəldi, dedi ki, mənim 50 min pulum var. 17 mini 6 aya verəcəm. Tanıyırdıq bir-birimizdən. Problem də öl verərsən də. Deyirəm, bunu neynirsən? Hafiz Məmmədov qayıtdı ki, Ziyanın oğlunun 5 yaşı tamam olur. Hədiyə alıram. Mən bir səbək verir 25 ilin söhbətini eləyirəm. Sonradan Ziya Məmmədovun Hafiz arasında güclü mübahisələr, müharibələr başladı. Bunu da qoyuram qırağa. Günlərin bir günü Delfin Otel, Cavid Qurbanovun bazlıq elədi otellərdən biridir. Ən bəkkədən otellərdən biridir. Bakı Sumqayıt biləcərinin spuskundan düşəndə aşağıda. Bir gün oraya gəldim, gördüm, bağlıdır. Hamı da mənə tanıyırdı. İndi iş adamıyam da. Gəlmişəm, qonaqlarım var orada yemək. Dedim ki, dedi, yay vaxt, dedim, basenə gedəcək. Dedim, olmaz. Dedim, niyə olmaz? Həmişə gəldiyimdə qayıtdı, ayınmaq üzrə mənim. Bu, Nazirin oğlu gəlib ora, olmaz da. Mən qırağdan baxanda gördüm ki, bu Nazirin oğlu arxasında da 3 dənə axranı uzanıb plafkida zadda zəqər eləyir. Azərbaycanda tanınmış bir müğənni var. İndi ərə gedib, onu qırağdan çəkmək istəmirəm. 3 uşağı da var. Lümlüt, lümlüt. Basenə hər fırlandıqca anar da çıxardır ona 500 dollar pul verir. 11 kruqunu mən gözümlə gördüm. Əgər bu həmin o müğənniyə, adını çəkmirəm, yenə ailəsi var, lazım deyil. Bilir yəqin. Yəqin bunu anar da çatacaq, anar da baxır mən kimlə danışıram. 11 kruquna 5500 dollar verdisə həmin o küçük, görən oteldə cikildəşməsə nə qədər pul verdi. Bunu da qoyaq bir qırağa. Həmin bu otelin açılışında səbəb göstərdim. Halbuki Ağatda olan lentikəsi hadisəyə Kupanikı səhv eləmirəmsə 25 min dolları idi. Yəni şeydi, padarka eləmişdi. Türkiyə mətbuatında o böyük bir səsküyə səbəb oldu. Görən bu plafkiya Kupanika 25 min dollar verən həmin bu Küçük Məmmədov İkinci Qarabağ döyüşlərində qazilərə 2500 dollardan paylayıb mı? Bunu da qoyduq qırağa. Hə, son vaxtlar Pastevinin rəhbəri Süleyman Süleymanlı qardaşımız Duduş Murad Allah, Murad Dadaşovu bir 7 dəfədə qısa metrajlı videolarla 300-ünü açır. Sən demə bu yaxtada gəzməyi, bu milyonları bu Xəzər TV-yə kimdir bunu gəlib dalında diyanan? Haçandan Bakıda qolf idman növü oldu. Belə çıxır ki, həmin bu Duduş Murad Dadaşovun oğlunun kirvəsi Ziyanın oğlu Anar Məmmədovdur. Mən bunu faktlarla deyirəm. Səhv eləmirəmsə 2017-ci ildə bir gün bir saydı, reyting saydı, orada yazıldı. Ziyan Məmmədovun adı qətillərdə, silsilə qətillərdə gedir. Belə bir sayt açıldı. Bir gün orada Ziyan Məmmədovla oğlunun şəkli getdi belə. Baxa bilərsiniz. Bir gün içində o saytı bağladılar. Görən niyə bağladılar? Və sayt dedi ki, sifarişli qətil hadisələrində. Bəlkə mən yalan deyirəm, buyurub baxa bilərsiniz. Hə, gəlin indi danışaq. Səhv eləmirəmsə, Dövlət Dəmir Yollarının rəisi var idi. Adil Məmmədov. Məmmalı şəkildə dünyasını dəyişdir. Sapa sağlam adam. Dəmir yolu. O bax, Ziyan Məmmədov da o dəmir yolu idi, nəyə oranın naziri idi. Həmin o Adil Məmmədovun yoldaşı evində işlədmişdi ki, bunun axırına Ziyan Məmmədov çıxdı. O iş ya özü dünyasını dəyişdi. Elə də örtbastır oldu, getdi. Kim nəsə bir dənə şillə vursun, o da gəlib tutub aparırlar. Bu nazirlərin hamısının killirləri olub Bakıda. Hamısının. Hələn bu arasıdır. Ziyan Məmmədovun 4 şəxsi mühafizəsi olub. Şəxsi 4. Onlardan ikisininki oğlununki olub, ikisininki özü olub. Mən tarixlərlə deyəcəm. Bir ara Türkəli, Anar Məmmədovun Türkəli bir axranı var idi. Güllələdilər, öldürdülər. Mətbuat bunu itirdi. Niyə? Bilinmir.
Səhv eləmirəmsə, 2000-ci ildə, mayında Anar Məmmədovun Nizami Dadaşov adlı 2000-ci ildə axranı. Dedilər ki, avariya düşüb ölüb. Həmin bunun məsciddə uyan vaxtı bunun bədənində iki güllə yarası var idi. Molla bunu deyəndə, molla indiyənə kimi ilmini itib. Yoxdur hələ bir adam. Dedilər ki, avtoqəzada Anar Məmmədovun Nizami Dadaşov adlı mühafizəçisi avtoqəzada dünyasını dəyişib. Amma doğrudan da 2000-ci ildə həmin vaxtı ona iki güllə yarası ilə gedmişdi. Örtbastır olundu. Şimali Qafqazdan, Asetiyadan, Altaf, yaxşı idmançı idi. Altaf ilmini itir. Anar Məmmədovun axranı idi. Həmin bu Altaf itəndən sonra meydi tapılır. Bu da örtbastır oldu. Çox, çox maraqlı deyə. İkinci axranda meydi gedir. Masallıdan Eldəniz Qurbanov 2008-in mayın 1-də dünyasını dəyişir, qətlə yetirilir. Ziya Məmmədovun şəxs axranı, Masallıdan Eldəniz Qurbanov 2008-də qətlə yetirilir. Görən niyə? Bu da bilinmədi. Cəmil, Səlyanlı Cəmil baş götürüb qaçır. Üç axran öldürüləndən sonra. Səlyanlı Cəmil Sibirdə, Çilyabinskdə meydi tapılır. Dörd dənə güllə yarası ilə. Ortaya bir məqam çıxır. Bu necə oldu? Türk, Nizami Dadaşov, həmin Altaf, Masallı Eldəniz Qurbanov, Cəmil Səlyanlı. Niyə hamısı qətlə yetirildi? Niyə Ziya Məmmədovun axranları hamısı qətlə yetirildi? 2014-cü ildə Qarant Sorta, bunların Zigandı, Sigandı belə bir şirkətləri vardı və Qarant Sorta, oray dayətin üzvü var deyə sədri vardı. Natavan Əliyeva, Anar Məmmədova bu qatillərin öldürülməsi sənin atan və sənin Əliyeval deyəndə, 2014-cü ilin may ayında Natavan evində zəhərlənmiş şəraitdə meydi tapılır. Həmin bunların şirkətin idarə heyəsinin sədri Qarant Sortanın. Natavanın anası aləmi dağıdır ki, qızımı öldürüblər. Örtbasıt şəklində hamısı itdi. Ortaya heç nə çıxmadı. Həmin bu reyting saytı bu haqda deyəndə o saytı yerlə yeksan elədilər. Amma bu məlumatlar hamısı mənə gəlib faktla yoxlaya bilərsiniz. Bir daha deyirəm. Nizami Dadaşov 2000-ci il güllə yarası. Altaf Şimali Asetiya, Şimali Qafqazan Asetiyadan iki güllə yarası. Cəmil Səlyanlı, Sibirdə dörd güllə yarası. Masallı Eldəniz Qurbanov 2008-ci ilə qətli. Biz görmüşük ki, qeyrətə görə adam öldürərlər. Görən Ziya Məmmədovun bu axranlarını kimlər belə qətlə yetirdi? Bax, əsas məsələ budur. Və sonda mən həmin o blogger qardaşımız Mehman Hüseynova deyirəm. Əziz mənim qardaşım, siz ki bu videoları göstərirsiniz ha. Bu videolar Azərbaycan xalqının, Azərbaycan xalqına düşməyən o neftimiz çıxır ha. Bir qram da Azərbaycan xalqına düşmür. Həmin xalqa məxsus olan halal pullardır ki, Ziya Məmmədovlar və onun simasında olan bir çox nazirlər, məmurlar Azərbaycan büdcəsini talayıb öz evlərinə, öz balalarına şərait yaradırlar. Və sonda Azərbaycanın prezidenti ağaslı adama görən, özür istəyirsiniz, 570 milyona əgər tunel çəkilirsə, görən 100 milyonlarla yollara pul xərclənilirsə, görən burada Maliyyə Nazirinin mi, görən burada başqalarının mı və yaxud sizə pay çatmayıb, əgər çatmayıbsə bugünkü günə kimi, niyə bu məmurların əlindən bunlar alınılmır? Sağ olun əzizləyicilər.